Salam hörmətli tamaşaçılar. Efirdə ITV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Üzərində erməni dilində yazıları olan mallar İrandan Azərbaycana nə məqsədlə gətirilib? Dövlət Gömrük Komitəsi və Dövlət Təhlükəsizliyi Xidməti birgə araşdırma aparır. Laçının işğaldan azad olunmasından 2 il ötür. Əməkdaşımızın atababa yurduna qayıtmağa hazırlaşan Əliyevlər ailəsindən hazırladığı reportaj. Azərbaycan əleyhinə qətnamə qəbul edən fransalı deputatlar erməni lobbisinin sifarişini yerinə yetirib. Fransalı ekspert ITV Xəbərə nələr danışdı? Türkiyə Suriyanın şimalında quru əməliyyatına başlayacaq mı? Bugün Milli Təhlükəsizlik Şurasının iclasında mühüm qərarlar qəbul ediləcək. İndi isə daha ətraflı. Azərbaycan gömrükçiləri indiyə qədər rastlaşmadıqları hüquqa pozma faktı ilə özləşiblər. Bakı Baş Gömrük İdarəsinin İpək Yolu Gömrük Postunda digər malların içərisində gömrük orqanına bəyan edilməyən üzərindəki yazılara görə Ermənistan istehsalı olan inşaat malları aşkar edilib. İndiyə dək ölkə ərazisində qanunsuz yolla gətirilməsinə cəhd edilən Ermənistan malları adətən qida məhsulları və alkoqollu içkilərdən ibarət olub. Bu dəfə aşkar edilən mallar isə inşaat işlərində istifadə edilən silikon məmulatı üçün 24.820 qab və silikon məmulatının qablaşdırılması üçün nəzərdə tutulan 1050 ədəd boş karton qutu olub. Malları İranda fəaliyyət göstərən şirkətin Azərbaycana fiziki şəxsin ünvanına göndərdiyi müəyyən edilib. Faktla bağlı Dövlət Gömrük Komitəsi və Dövlət Təhlükəsizliyi Xidməti birgə araşdırma aparır. Bugün Laçın rayonunun erməni işğalından azad edilməsindən 2 il ötür. Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyanın imzaladığı 10 noyabr tarixli 3 tərəfli bəyanata əsasən Laçın rayonu dekabrın 1-də Ermənistan silahlı qüvvələrindən təmizlənərək Azərbaycana qaytarılıb. Bugün Laçın şəhərinin mərkəzində 3 rəngli Azərbaycan bayrağı dalğalanır. İnanırıq ki, bu bayraq əbədi dalğalanacaq. Qeyd edək ki, Laçın 1992-ci il mayın 18-də Ermənistan silahlı birləşmələri tərəfindən işğal olunmuşdu. Ermənistanın hərbi təcavüzü ilə üzləşən dinç sakinlər 1992-ci ilin may ayında doğma yurtlarını tərk etməyə məcbur olsalar da 28 il sonra Laçına qovuşdular. Artıq onların vətən həsrəti sona yetdi. İndi qalıb səbirsizliklə gözlədikləri yurtlarına dönmək. Əməkdaşımız Maya Sabirqızı ata-baba torpağına dönməyə hazırlaşan Laçınlı ailə ilə həmsöhbət olub. Düz 28 il gözlədik geri qayıtmaq üçün. Bu vaxt ərzində vətəndən uzaqda qalmaq heç də asan olmadı. Elə bil Laçınsız keçirdiyim illəri yaşamadım. Ömrümdən kəsib atdılar o zaman kəsiyini. Zabıq kənd sakini Allahverdi dayı bu kəlmələri dilə gətirdikcə sanki qəhər nəfəsini kəsir. Deyir, qara rənglə yazılan bütün tarixlərin, xatirələrin üstündən qələbəmizlə xətt çəkdik. Ancaq itirdiklərimizin, doğmalarımızın ağrısını unutmaq elə də asan deyil axı. Bacımı, 16 yaşında olan bacımı, uşaqlarla oynadıqları yerdə vertolyot gəlir, vurur kəndi. Bu qaça bilməmişdi. Orada həm də sarsıntı keçirmişdi, qorxmuşdu. Ancaq bu ölmüş bacımı kimin həyatına aparaq qohum evladdan, kimlə həyatında razılığa alaq ki, onu dəfin eləyək. Hamının içində bir qorxu var idi o vaxtlar. Qadınlarının başına ermənilər Xocalıda yaşananları gətirərlər deyə. Hətta uşaqları paltarlı yatızdırırdılar ki, nəsə olsa götürüb qaçmaq üçün. Getdi kəndə. Getdi, bizim başımızın üstündən qəsəbəni bir atırdılar, bir bax belə nərilti, gürültü deyirdin ki, Allah bu saat hər yan dağılasıdır da, bax belə. Valla qapıza bağlamaq da olmadı, sən inanırsan. Heç öz də biz ağlımıza gətirməzdik ki, biz belə uzun müddət qalaq. Dedi, indi ara sakitləşsin, yenə qayıdıb gələrik. İgid oğullarımızın şücayəti, dövlətimizin qətiyyəti hesabına Laçına qayıda bildik. Şəhər bir güllə belə atılmadan işğaldan azad edildi. Doğma Zabux kəndinə ayaq basan Allahverdi Əliyev deyir ki, kəndə daxil olanda elə hiss etdim ki, torpağıma qayıtsam 30 ildə artıq yaşayacağım. Kəndi görəndə, bizim kənd belə gedirsən, döngəni dönəndə çayın sahilindədir. Elə onu dönəndən məni soyuq tər bastı. Çünki kəndə baxıram, bir dənə ev yoxdur, bir dənə yurt nətər deyim. Belə elə yer var ki,
Elə ev var ki, elə bir ki onu beləncə süpürgə ilə süpürüb bir xəkəndaza belə götürüb tullamsan, yerində daş da qoymayıb. Artıq həsrət bitdi. Laçın sakinlərini qarşılamağa hazırlaşır. Qələbə mübarək vətən. Maya Sabir qızı Namiq Ağayev, İTV Xəbər. Azərbaycan əleyhinə qəbul edilmiş yalan və iftira dolu qətnamə bir müddət əvvəl Senatda qəbul edilmiş qətnamə kimi Fransanın Azərbaycana qarşı növbəti təxribatıdır. Bunu Xarici İşlər Nazirliyi Fransa Parlamentinin Aşağı Palatasında Azərbaycan əleyhinə qəbul edilmiş bəyanatı şərh edərkən bildirib. Qeyd olunub ki, beynəlxalq hüququn norma və prinsiplərinə zidd olan bu qətnamə bir daha Fransanın qərəzli siyasi mövqeyini, beləliklə bitərəf və ədalətli vasitəçi rolunda çıxış etmək iqtidarında olmadığını bariz şəkildə nümayiş etdirir. Məsələyə Azərbaycanın Fransadakı səfirliyi də münasibət bildirib. Stat, 30 ildir Ermənistan Azərbaycan ərazilərini işğal edib, 1 milyon Azərbaycanlının fundamental hüquqlarını pozub, müharibə cinayətləri törədib, regionu viran qoyub, siz susmusuz. İndi danışmaqla sülhə mani olursunuz. Bəzi fransalı ekspertlər də qətnamənin qərəzli olduğunu düşünür. Encore une fois aujourd'hui près de la moitié des députés. Bu qətnaməni qəbul edən deputatlar həm reallıqdan uzaqdılar, həm də tarixi bilmirlər. Halbuki Azərbaycan ərazilərinin 20% 30 ilə yaxın Ermənistan işğalı altındaydı. 2020-ci ildə Azərbaycan öz ərazilərini işğaldan azad etdi, Ermənistan işğalından qurtardı. Lakin çox təəssüf ki, Fransa ərazisində yaşayan bir çox erməni ekstremist qüvvələr senatı bu qərarı qəbul etməyə vadar etdi. 20% du territoire de l'Azerbaïdjan. Türkiyə Suriyanın şimalında quru əməliyyatına başlayacaq mı? Bu məsələ bugün Türkiyə Milli Təhlükəsizlik Şurasında Prezident Rəcəb Tayyip Erdoğan sədrliyi ilə keçiriləcək növbəti iclasında müzakirə olunacaq. İlin son toplantısında bir sıra mühüm məsələlər diqqət mərkəzində olacaq. Bunlar arasında Cənubi Qafqazdakı son proseslər, Rusiya-Ukrayna müharibəsi, taxıl ixracı, Yunanistanın silahlanma fəaliyyəti və digər məsələlər var. Baxmut və Avdiyevka. Rusiya qüvvələrinin hazırki tapşırığı bu istiqamətdə irəliləməkdir. Lakin Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatında Rusiya hərbçilərinin gücü müqavimətlə üzləşdiyi, ciddi itkilər verdiyi qeyd olunub. Bildirilib ki, təkcə son bir gündə Rusiya 500 hərbi qulluqçusunu itirib. Həmçinin Rusiyaya məxsus xeyli sayda hərbi texnika sıradan çıxarılıb. Bu arada Ukrayna Prezidenti Vladimir Zelenski Amerikalı sahibkar Elon Musk'ı ölkəsinə dəvət edib. Almanya Bundestagının deputatları Qaladomuru Ukrayna xalqının soyqırımı kimi tanıyıb. Belə ki, hazırlanmış müvafiq qətnamənin dəstəklənməsinə parlamentarilərin əksəriyyəti səs verib. Qeyd edək ki, Almanya Qaladomuru soyqırım kimi tanıyan 19-cu ölkə olub. Amerika Birləşmiş Ştatlarının cənub-şərq bölgəsindəki Mississippi, Alabama, Louisiana ştatlarında baş verən tornado 2 nəfərin ölümü ilə nəticələnib. Bir çox ev və iş yerləri ziyan görüb. Bölgədə güclü külək və tufanlı hava şəraitinin bu gün də davam edəcəyi gözlənilir. Ölkəmizdə bu ilin 10 ayı ərzində 695 nəfər qıç diaqnozu ilə qeydiyyata alınıb. Həkimlər deyir ki, insan sağlamlığında fəsadlara yol açan bu xəstəliyi müalicə etmək üçün dərmanla yanaşı həm də doğmaların sevgisi tələb olunur. Əməkdaşımız Ayfər Nizaməddin qızının reportajını təqdim edirik. Hərdən uşaqlarım mənə yaxın gələndə istəmirəm mənə yaxın gəlsinlər. Deyirəm ki, nəsə bir öpəndə onları keçidə bilərəm. Uşaqlarımı bağırıma basıram, öpəyəndə, qucaqlayanda doluram, ağlayıram ki, yəni mənim uşaqlarım xəstə olar. 37 yaşlı qəhrəmanım 8 ildir ki, qıç xəstəliyinə yoluxub. Deyir, bu xəstəliyə məni həyat yoldaşım yoluxdurub, hansı ki, xəstə olduğunu illərdir məndən gizlədib. Analizi verəndən sonra gəldim yoldaşıma, dedim ki, bəs məndə bu xəstəliyi aşqaram, səndə bu xəstəlik var, qayıtdı ki, yox. Ola bilsin sənə haradansa keçib. Dedim, mən haradan keçəcək. Uşaqlar da sap sağlamdır. Mən gəldim, burada qıç mərkəzində baş həkim var. Ona yaxınlaşdım, yoldaşımın ad familiyasını dedim. Baxdılar, dedilər, bu buranın çotundadır, buranın xəstəsidir. Amma dərmanını içmir, müayinə olunmur, malicə almır. Bu insan sənə niyə gizlədi bu xəstəliyi? Bu mənə bilə-bilə bu xəstəliyi mənə yoluxdurdu.
Baş verənlərdən sarsıntı keçirən iki uşaq anası həyat yoldaşından ayrılır və övladları ilə ata evinə qayıdır. O vaxtdan bəri müalicələr alır və hər ay Respublika Qidslə Mübarizə Mərkəzinə gedərək dövlət hesabına verilən dərmanları götürür. Hazırda bütün bəşəriyyəti narahat edən qazanılmış immun çatışmazlığı sindromunun ölkəmizdəki statistikası heç də ürək açan deyil. 1987-ci ildən bugünkü günə qədər kumulativ rəqəm var ki, yəni Azərbaycanda evə yoluxma halları 10.065 nəfər qeydiyyata götürüb. Onun 9.737-si Azərbaycan vətəndaşıdır. Keçən il bir il ərzində 690 nəfər qeydiyyata götürülüb. 2022-ci ilin 10 ayı ərzində 695 nəfər qeydiyyata götürülüb. Biləsiniz ki, bu dinamika hər bir ölkədə belədir. İnsanlar bilməlidir ki, hava damcı yoluyla bu virus keçmir. Əllə görüşdükdə, öpüşdükdə keçmir. Həkim onu da bildirdi ki, ilk dəfə qids diaqnozu eşidənlər panikaya düşməsin. Düzdür, bu xəstəlik fəsadlara səbəb olur. Amma bu cür xəstələrə təkcə dərman müalicəsi yox, həm də yaxınlarının dəstəyi, sevgisi, qayğısı lazımdır. Belə olarsa, ən sağalmaz xəstəlik belə insan üçün qorxulu olmaz. Ayfər Nizamətdin qızı Namiq Ağayev, İTV Xəbər. İTV Xəbər efirdədir. İxrac gəlirlərimiz 40-dan çox ölkədə 300-dən çox müştəridən əldə olunur. Peyk gəlirləri hansısa il azala da bilər, arta da bilər. Növbəti illərdə peyk texnologiyaları hesabına gəlirlərdə artım proqnozlaşdırılır. Bunu Azərkosmosun İdarə Heyətinin sədri Saməddin Əsədov 2019-2022-ci illər üçün dövlət proqramının icrasının başa çatması ilə əlaqədar keçirilən konfransda qurumun ixrac gəlirlərinin azalmasına toxunarkən deyib. Bildirilib ki, qurumun yeni strategiyası növbəti illərdə yeni peyk layihələrinin icrası daha yüksək ayırd etməli peyklərin orbitə buraxılması və ölkəmizdə peyklərin istehsalı ilə bağlı bilik və bacarıqların formalaşdırılmasını əhatə edir. Saməddin Əsədov işğaldan azad edilmiş ərazilərdə görülən işlərdən də danışıb. Torpaqlarımız işğaldan azad olunandan sonra həmin ərazilərin bərpası və infrastrukturun yenidən qurulmasından bağlı bugün Azərbaycan dövlət tərəfindən çox böyük həcmdə işlər həyata keçirilir. Azərbaycan Respublikasının Kosmik Agentliyi Azərkosmos orada işlər həyata keçirən bütün dövlət orqanlarını əlaqələndirmə qərargahına çoxsaylı peyk məlumatlarını verir, peyk məlumatları ilə təmin edir, analitik və təhlil məlumatları çatdırır və bunun nəticəsində həmin o infrastruktur işlərinin daha düzgün, daha optimal, daha az xərclə həyata keçirilməsinə dəstək olmuş olur. Rusiyanın məşhur şərab şirkətlərindən biri Şəki Şərab Zavoduna 2,3 milyon avro sərmayə yatıracaq. Artıq köpüklü şərabların istehsalının təşkili üçün geniş miqyaslı layihənin icrasına başlanılıb. Həmin şərabların saxlanılması üçün ümumi həcmi 25 min dekalitr olan 10 çən və soyuducu avadanlıqlar alınıb. Qarşıya qoyulan məqsədlərdən biri isə 4 milyon şüşə şərab istehsal etməkdir. Qeyd edək ki, biznes təşəbbüslərinin həyata keçirilməsinə dəstək ixracın və investisiyaların təşviqi agentliyi tərəfindən həyata keçirilir. Burada eyni zamanda torpaqların alınması, orada üzüm bağlarının, yeni üzüm bağlarının salınması və nəticə olaraq həm istehsal olunan şərablar, ağ şərablar, qırmızı şərablar, eyni zamanda oynaq şərablarında Rusiya və digər ölkələrə, Türkiyə kimi, Asiya ölkələrinə kimi ixracı nəzərdə tutulur. Bu xəbərlə buraxılışımız burada yekunlaşır. Sağ olun, salamat qalın.